Ukrayna ordusu ötən gecə Rusiyanın 32 puasını məhv edib. Ukrayna ordusu ötən gecə Rusiyanın 32 pilotsuz uçuş aparatını, 15 artilleriya qurğusunu və bir hava hücumundan müdafiə sistemini məhv edib. Muğan TV xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, müharibə başlayandan indiyədək Rusiyanın 207.910 hərbiçisi zərərsizləşdirilib. Rusiya Silahlı Qüvvələrinin digər döyüş itkiləri 3802 tank, 7472 zirehli maşın, 3124 operativ taktikli PUA, 3460 artilleriya sistemi, 333 hava hücumundan müdafiə sistemi, 312 təyyarə, 298 helikopter, 6230 avtomobil, 6230 avtomobil və tanker, 454 xüsusi texnikadan ibarətdir.